Mətbuat az izləyiciləri salamlayırıq. Mətbuat azda məşhur saatıdır bu gün. Qonağımız Səbuhi müəllimdir, Səbuhi Rəhimov, astroloq, jurnalist, rəhimli. Və təşəkkür edirik müəllimə studiyamıza gəldiyinə görə, minnətdarıq. Bu gün suallarımıza cavab verəcək. Həm jurnalistikadan danışacaq, həm müharibə illərindən, həm də ki astroloji proqnozlarla bağlı bizə bəzi məlumatlar veriləcək. Öncəliklə salamladıq, müəllim, xoş gəlmisiniz. Çox sağ olun, var olun. Mən də təşəkkür edirəm ki, məni bu gözəl saatdə, bu gözəl studiyaya dəvət eləmişsiniz. Minnətdarım. Elə izləyicilərimiz üçün ən maraqlı olan məqam astroloji məqamlardır, amma buna bir kənara qoyub bir sizin yaradıcılığınıza və həyatınıza göz gəzdirsə, özünüz haqqında nə deyə bilərsiniz, Səbir müəllim? Belə deyək də, nə bilim, bir tərtərdən adam olmuşam. Ziyalı ailəsində, müəllim ailəsində uşaqlıqdan çox arzulara düşmüşəm, başqa həm yaşıtlarım kimi. Amma daha çox yaradıcılıq, qələm əhli olmaq diqqətimdə olub. 6-cı, 7-ci sinflərdən yerli mətbuatda yazılarım çıxıb, amma aktyor olmaq da istəyirdim. Mən deyilə səndən yaxşı jurnalistika dedim, yox, aktyor da olmaq istəyirəm. Elə oldu da oradan da İncəsənət Universitetində aktyorluq fakültəsini qutarıb işlədim. Belə 5 ildə fəaliyyət göstərdim. Amma paralel olaraq birinci kursdan Azərbaycan mətbuatında populyar olan qəzetlərdə məqalələrlə, araşdırmalarla, müsahibələrlə, sosial yazılarla belə deyək, çıxış eləməyə başladım. Paralel olaraq yenə sənəti də atmadım. Və 91-ci ildə müstəqil olandan sonra bəzi qadağan olunmuş belə deyək, elmlər, sahələr, təlimlər belə deyək ki, sərbəst buraxıldı. O vaxt təbii ki, hamı kimi mən də astroloji proqnozlara, astrologiya aid yazılara maraq göstərirdim. Və daima bunun təksib edici düşüncələr yaranırdı ki, axı bu boyda insanı 12 yerə bölmək olmaz. Tutaq ki, nəinki eyni bürcdə, hətta eyni saatda doğulan əkiz adamlar 35 dəqiqə, 40 dəqiqə, 1 saat fərqi olan insanlar necə bir-birindən fərqlənə bilir, əgər bu belə bir elm də olsa. İnkarçılıq, təksib edici maraqla buna yanaşdım. Və o vaxt fəlsəfə ilə də məşğul idim, bir mövzu götürmüşdüm kursusu kimi, Avesta və Zərdüştülü ilə bağlı. Bu sahə mən o qədər çəkdi ki, mən Zərdüştülüyün lap dərinliyinə getdim. Yəni, bu dəqiqə indi oxucular bilir, indiyə qədər mən 100-dən çox təkcə elmi araşdırma məqaləm çıxıb Zərdüştülükdən. Və onun lap dərinliyinə varanda gördüm ki, sən demək, ilk astroloji sahə, elm Azərbaycanda, məhz Zərdüşt Peyğəmbərin dövründə yaranıb. Orada düzdür, Çin qaraskopundakı 12 deyil, insanlar 32 ilə bölünür. Daha dəqiq, öz-özümə başladım, bu metodları öyrəndim, bəzi Moskvadan müəyyən kitablar o vaxt təzə-təzə çıxırdı. Gətirdim və proqnoz hazırlamağın yolunu öyrəndim. Orada müştərilər üzrə yox. Məsələn, siyasi baxımdan, insan doğum tarixinə görə, hansısa bir hadisənin, hansısa bir obyektin işə başlamağı, yəni başlanğıc saatı bizə dəqiq lazım olur. Öz-özümə düz 91-dən 97-ci ilə qədər heç ara jurnalist işləməyəmə baxmayaraq heç bir yerdə çap olunmağa vermədim. Özüm üçün 10 proqnoz yazırdım siyasi ictimaya, 20 yazırdım öz-özümə, ilin axırı yoxluyurdum, gördüm mən bunun ikisi səhv çıxdı, üçü səhv çıxdı, niyə səhv çıxdı, nədə nəzərə almamışam. Və belə-belə sonra artıq bu Çin, Yapon dedikləri astroloji mənbələ mənə daha asan gəldi. Və 97-ci ildən başladım qəzetlərdə həm də elmi astrologiyadan yazmağa. Bəzən proqnoz, fason şeylər də yazırdım. Bunu təbii ki, o vaxt bir qıtlıq, aclıq var idi mediada. Gördüm, bir neçə baş redaktor mənə dəvət elədi ki, biz istəyirik bizə proqnoz yazasınız. Yenə bir ay fikirləşdim, digər metodları nəzər aldım, belə-belə. Və elə oldu ki, o qədər ehtiyac oldu ki, elə olurdu paralel olaraq 8 qəzetdə işləyirdi. Elə olurdu televiziyalarda veriliş aparırdıq bu sahə ilə bağlı. Artıq jurnalistikam biraz zəifləməyə başladı. Və yeni nəsil gələndə fikirləşdi ki, mən ancaq elə işim gücüm astrologiyadır. Yəni, mediada bilirsiniz də kimsə mədəniyyət xəttini götürür, mədəniyyətini, kimsə şou götürür, kimsə kriminaldan yazır, eləsi var sırf iqtisadi yönümdə, idman yönümündə işləyir. Mən də astrologiyam, amma jurnalistikadan çıxmamışam. Sonra elə oldu, taliyyələ gətirib 99-cu ildə özüm qəzet təhsil elədim Qaraskop adında.
və bu günə qədər çıxdı. Yəni 18 ildir sərasər çıxır, oxunur, yəni bilənlər bilir. Hər gün dərc olunur? Hər gün yox, ayda 2 dəfə. Ayda 2 dəfə. Hə, ilin sonunda da xüsusi buraxılış illik, yəni yeni illə bağlı nə qədər məlumat varsa hamısını veririk. Və belə-belə gəldik, yəni belə yetişdi, kitablar çıxartdım, yəni tək astroloji yox, belə deyim, tariximizdən, zərdüştülükdən, bundan başqa Qarabağla bağlı, yəni artıq dekabrda mənim 39-cu kitabım da çıxdı. Yəni o bəzi adamlar çıxardır kitab təbii ki, 50 dənə, 100 dənə. Məndə olmur. Məndə 5000-dən aşağı kitab olmuyor. Yəni hamısı da oxunur, şükür. Yəni satılıb qutarıb deyir, reklam xatirinə mən onu xoşlamıram. Belə. Və mən bu astrologiyanı sırf o elmi araşdırıb insanların daha az səhv eləmək üçün öyrənmişəm. Mən insanlar bilir ki, mən müştəri ilə işləmirəm, adam qəbul eləmirəm, sonra şovya getmirəm, hansısa bir siyasi qalmaqala özümü atmıram, siyasi belə deyək, situasiyanın ortasına düşüb yalancı proqnozlar vermirəm. Yəni ona görə də bu sırf, yəni qəzetin özü, iki dövrdə qəzet çıxartmanın özü də çətindir, borçla, xərclə, hətta dayandırmaq zorunda qalmışam hal-hazırda. Amma buna baxmayaraq, yəni insanlara ışıq vermək, insanları o sıxıntıdan qutarmaq üçün psixologiya, fəlsəfə, digər sahələr kimi astrologiyada öz rolu var. Amma bəzi insanlar o naşılıqdan, biraz bilməməzlikdən düşünür ki, elə hər şey astrologiyadadır. Mən həmişə demişəm, bəzən elə olur ki, kimsə tanış zəng eləyir, adi bazarlıq eləmək istəyir, deyir, filan bazardan eləyim, yoxsa filan bazarda nə məsləhət görürsün. Bu artıq astrologiya deyil. Yəni, insanın öz şuuru var. Öz belə deyək, atacağı addım var, biliyi var, ona uyğun hərəkət eləməlidir. Biz sadəcə uğurlu və ya uğursuz zaman kəsiyini insana deyirik və o zaman kəsiyində onun üzərinə düşən öhdəlikləri başa salırıq. Addım artıq öz artır, astrologiyada təsir yoxdur. Uğurlu zamandırsa daha çox mənfəət, maddi mənəvi mənfəət götürər, uğursuz zamandırsa riskləri azaltmalıdır, daha minimal itkinlə o çıxmağı başa salırıq. Ona görə də yəni, mən uşaqdım ki, bu sahəmi bilirəm. Bilməkdə də davam edirəm, öyrənirəm, yəni öyrənməli şey çoxdur. Çünki astrologiyanın 140 qolu var. Mən onun vacib olan 3-ünü, 4-ünü belə sadə şəkildə bilirəm, peşəkar şəkildə olmasa da. Amma yenə də çalışırıq insanlara öz yardımımızı, köməyimizi göstərək. İzləyicilərimizə məlumat vermək istəyirik ki, Səbuhu müəllim qonağımızdır, jurnalist, astroloq. Və suallarınız varsa yaza bilərsiniz canlı yayımızın şərh bölməsi açıqdır. Bizə hazırda 61 nəfər baxır mənim canlı yayımda və izləyicilərimizin sayı getdikcə də artır. Yaza bilərsiniz suallarınız olarsa astroloji ilə bağlı müəllimə suallarınızı verək. Elə bir məqama toxunmaq istəyirəm. Siz qeyd etdiniz ki, yazdıqca proqnozları və həmin ilin yekunlarında onları təhlil edirəm və bəzən hansı məqamların səhv və ya doğru çıxlarını müşahidə edirsiniz. 2017-ci ildə verdiyiniz proqnozlarla bağlı hansı məqamlar doğru çıxdı, hansı məqamlarda? Bu barədə artıq mediada çox yazır. Mən yeganə adamam ki, hər il verdiyim proqnozu ilin axırında təhlil edirəm media üçün. Hətta tələb eləyirəm ki, hər ilin axında bilirsizlər, mətbuat, media, hətta televiziyalar dolu olur elə adamlarına, sensasiyon, bəzən qorxulu, necə ki, dünyanın sonu filan belə deyirlər, şov xarakteri. Və bir il keçəndən sonra, yaxud da onun verdiyi vaxt qutarandan sonra, heç vaxt onların yaxasından məcazı məndə deyim, yapışan yoxdur ki, axı demişdin, səhv çıxdı. Səhv proqnozları dünyada bir ənənə var, ya üzr istəməlidir, ya uzaqlaşmalıdır. Minimum 60% insanda düz çıxmalı. Mən 2016-cı il üçün 25 proqnoz vermişdim, ondan biri doğru çıxmamışdı. 2017-ci ildə də eyni. Yəni, tam doğru çıxmadı da demək olmaz, amma 50%-dən aşağı gerçəkliyi varsa, mən onu ciddi, yəni doğru qəbul eləməm. Yəni, 25 proqnozdan 24-ü tam özün doğrusudur. Yəni, mediada da var, hesabatda vermişik, yazılı, yaxud da çəkiliş formasında. Yəni, bu gərək o qədər hər şeyi nəzər alasın. Astrologiya yeganə belə deyim, elmdir ki, o vahid elm deyirdilər əvvəllər. Bütün bilgilər orada toplanır. Astroloq olmaq üçün tarixi də bilməzsən, yergən fizikanda, astronomiyanda, insan xarakterini, psixologiyanı, fəlsəfəni, insanda düşdüyü durumu, hətta belə deyək, coğrafi mühiti də bilməzsən. Ta ki, Azərbaycan bölgələri var, hər bölgənin öz xüsusiyyəti var, öz ənənəsi var.
təkcə bürcü nəzərə almasan, onu nəzərə almasan, tutaq ki, kimsə siyasətə qoşulursa, gərək siyasətin o harasında olduğunu, hansı ölkədə olduğunu da nəzərə alıb ona tövsiyə verirsən. Yoxsa ancaq bürcə qalanda olmur. Bəzən tutaq ki, uğurlu toy vaxtını təyin eləmək istəyirlər. Yəni, belə göy qübbəsinə görə yerdəki qanunlar işləmir. Hesablayırsan, tutaq ki, düşür bu 20 yanvar gününə. Həmin gün toy eləmək olmaz, amma o astrologiyanın yerdəki o faciələrə, o göy qübbəsinin dəxili yoxdur. Bu, başqa ölkədə olsa bəlkə, yaxud da düşür elə aylar var, bizdə toy eləmirlər, Ramazan ya Məhərrəm ayında. Baxsan, həmin vaxtda düşür, deməli, öz düşüncən də olmalıdır ki, onu dəyişəsən, növbəti uğurlu zamanı seçəsən. Bu kimi şeylər var yəni. İzləyicilərimiz yazırlar, Məmmədov Orxan, bürclər barədə nə deyə bilərsiniz? Nə barədə? Bürclər. Bəlkə də 2018-ci ildə bürclərlə bağlı soruşmaq istəyir izləyicilərimiz. Yəni, onu elmi cavab verək. Deməli, göy qübbəsində 88 bürc var. Günəş il ərzində 10-12-sindən keçir və epliptika deyilər. O, dünyanın yaranışından, bu elm sahə yaranandan, o günəşin keçdiyi 12 bürc hesablanıb, hərəsində təxminən 30-31 gün qalır. Buna görə bürclər yaranır. Bəzi bürclər də var ki, ümumilikdə 28 bürcün sahəsindən keçir. Amma episentrindən keçmədiyinə görə onlar sayılmır. Hətta bir deyirdilər arada yanınızdasa 13-cü bürc var. O ilan daşıyan bürc var, bir kişidir, fiquru belədir ki, bir kişidir əlində böyük anakonda ilanı tutub, ona ilan daşıyan bürc deyilər. Sadəcə o bürclərdən 2-3% keçirsə, ondan bir 12%-lik ərazisindən keçir. Amma yenə də episentrindən keçmir, bəzən deyilər ki, 13-cü bürc də var, bürclər sürüşdü, dəyişdi. Belə o da artıq 2006-cı ildə Almaniyada elmi konferans oldu, astrofiziklər, astrologlar, digər kosmosundan məşğul olan insanlar. Qənaət, belə də, yekdil qərara gəldi ki, bu yalan bir şeydir, boş şeydir. Yəni, bürclər belə yarar. Amma ümumi bürclər haqqında biraz sual mücərrət olur. Biraz imkan varsa, biraz da dəqiqləşdirəlim, cavab verərdik. İzləyicilərimiz hərəsi öz bürcü barədə soruşurlar 2018-ci ildə. Qoç, xərçəng, balıq bürclərinə gözləyirlər. Bizim üçün də maraqlı. Deyil, mən belə əzbər demək olmur, ya gəlir əlində oxuyasan o yazılmış proqnozlar, o da vaxt çəkər. Çünki kitablarda, qəzetlərdə kifayət qədər yazmış. Amma ümumi olaraq istiqamət verim ki, il fevralın 16-sında hələ başlayır itili. Yəni, astronomik il təqvim ili deyil. Yanvarın biri təqvim ili dəyişir, sadəcə o kalendar deyil, təqvim dəyişir. Amma astronomik il Jupiterin hərəkət trayektoriyasına görə nəzərdə tutulub Çin, Yapon, Hindistan təqvimlərində. Ona görə fevralın 16-sı başlayacaq gecə saatlarında. Astrologiyada belədir ki, il hansı gün başlayırsa, birisi də həftənin günlərinə görə planetlər var. Birinci gün Ay, ikinci gün Mars, üçüncü gün Merkuri, dördüncü gün Jupiter, beşinci gün Venera, altıncı gün Saturn, bazar günü Günəş. 5-ci gün dəyişdiyinə görə Venera ilin planeti sayılır. Veneranın da himayəsində olan, indi anlayış olanlar bilir ki, buğa və tərəzi düşdərdir. Yəni, ilin qəhrəmanlar olardı və onların biri torpaq, biri hava ünsürlüdür. Deməli, həm də ikinci dərəcəli aparıcı düşdər hava və torpaq ünsürlərdir. Yəni, bilməyənlərə xatırlayalım ki, torpaq, buğa, qız, oğlaqdır. Havada əkizlər, tərəzi, su tökən. Yəni, olsa da deyirlər, su tökən bir. Yəni, bu 3, bu 6 bürc daha çox belə də ki, öz meydançasında oynayan idmançı kimi enerjili olacaqlar. Yəni, belə də ki, mühit onlara daha rahat gələcək. Amma rahat olmağı ilə bərabər çox adam heç o rahat şəraitdə də bir şey eləyə bilmir. Amma yəni, digərlərlə daha şanslı olacaqlar. Digər o 6 bürcdə bir qədər daha çox işləməlidir. İllər də maraqlandırır bəzən insanları. Hər bir ilin astrologiyada dostluq üç bucağı var. Yəni, bunu hesablanmaq üçün bir ipucu verim ki, özündən qabaq 4 və özündən sonraki 4, yaxud da özündən qabaqki 8. Yəni, 4 ildən bir doğulan adamlar bir-birindən enerji çəkir. Məsələn, itdə də pələng və at. İt, pələng, at. Bunlar dostdur. İl baxımından da. 4. Yəni, özünüz hansı ildə doğulursa 4 il qabağı çıxın. 4 il əvvəl ya da 4 il sonra? Sonra, yəni artıq ya da 8 il. Yəni,
belə də 2012-dirsə, 2016 onun dostudur, 2020 onun dostudur. Ya belə hesablama. Artıq 12 il keçəndə özü olur deyə də o eyni il gəlir dostum 12 ildən bir. Yəni bu ildə aparıcı və 6 il qabaq ya arxa, yəni eyni ilə düşür onsuz da itələmə enerjisi olan illər sayılır. Məsələn itilinin itələmə ili əjdahadır. Yəni 6 il qabaq ya arxa eyni ilə düşür. Yəni onu da nəzərə almaq lazımdır. Bəs belə bir mənim deyim də var ki, hər insana öz ili uğurlu gəlir. Məsələn mən bunu öz təcrübəmdə də görmüşəm. 2016-cı il məsələn mənim üçün uğurlu olub öz ilim olduğuna görə. Bəs doğrudur mu həqiqətən? Məsələn mən itilinənəmsə bu il mənim üçün uğurludur yoxsa itili deyiləmsə də başqa ildirsə həmin il mənim üçün uğurludur? Yox, elə şey yanaşmaya mən qəbul eləmirəm. Bəzən daha çox biz eşidirik ki, deyir öz ilim mənə düşmədi. İnsanlardan eşidirik. Sadəcə olaraq bilirsiniz hər bir ilin bu elmə əsaslanmır əslində itili o bir illər. Təqvim kimi hə müəyyən hesablanmaya əsaslanır. Amma bu daha çox 10 min illərin müşahidəsindən gələndir. Niyə məhz bunu meymun adlandırıblar? Niyə bunu it adlandırıblar? Yaxud da qaban adlandırıblar? Deməli o ilin öz xarakterində belə mənzərə var. Görsünüz həmişə eşitmiş ki, deyə qoyun ili bərəkətli ildir, bolluq ilidir. Ta ki, xoruz ili siyasi ildir, meymun ili, belə deyək, iqtisadi böhran ilidir, kasıbçılıq ilidir, belə deyirlər, oyunbazlığı sevir, meymun və s. Ona görə də it ilinin də öz, belə deyək, müşahidəndən doğan öz oyun qaydaları var. Məsələn, xoruz ilində risk eləmək lazım idi, sonra intriqalar daha çox pik həddə çatırdı. İnsanların bir-birindən o rəqabəti açıq müstəviyə keçirdi. 2017-nin nəzərəsində görərdik ki, kim kimin tərəfindədir, kim kimə düşməndir, artıq hamısı üzə çıxdı. İtili belə deyil. İtilində mərhəmət lazımdır, itilində riskdən uzaq olmaq lazımdır, itilində daha çox kollektiv işlər uğur gətirir insana. İndi təbii ki, kimsə rəssamdır, şair, o tək işdir, o heç, o peşəni saymıram. Amma elə şeylər var, insan tək başını istəyir nəsə edir, bu alınası deyil. Hətta uzaq səfərlər, gəzintilər də tək o qədər də effekt verəsi deyil. Amma itilinin özü kollektivçiliyi, mehribancılığı, mən yəni açıqlamalarımda da demişəm ki, son belə də bir 30 ilimi belə də araşdıranda 12-si itilinə düşür, 94 və 2006. Ən az boşanmanı orada gördüm, ən çox soy evliliyi statistikadan rəsmi götürmüşəm, yəni jurnalist olaraq. Yəni ən çox onda olub. İndi bunun hansı elmə əsas var, onu deyə bilmərəm. Bəlkə də elmə əsasda var, amma hansısa bir burada bir enerji var ki, insanlarda qarşılıqlı anlaşma, münasibətlər sistemində bir-birini anlamaq, dərk etmək var. İndi bu yanvarda bəzi gərgin hadisələr oldu insanlarda. Məsələn sosial şəbəkələrdə görürəm ki, belə deyim, dostumda olan çoxsunun ailə üzvlərinin itki oldu. O dəqiqə deyirlər, itili bizə düşmədi, hələ itili gəlmir, hələ ki, xoruz ilidir. Yəni bunu görərik, sonra itillərdə müşahidə elədim tarixi hadisələrdə, bəlkə minə qədər hadisəyə baxdım, çünki rəqəmlərinə biz hesablayıb deyirik. Demək olar ki, müharibə olmuyor, təsəvvürəyim. Milli münaqişələr olub, ölkə daxili nələrsə olub müxtəlif ölkələrdə, amma İki ölkə arasında, yaxud da dünya müharibəsi, yaxud da böyük müharibələr, uzun müddətli müharibələr olmuyor. Bu da bir sevindirici haldır. Yəni, insanlar bunu bilib, bunu dərk edib, hansı ildə nəyi eləmək olar, nəyi eləmək olmaz. Bunları biləndə artıq o ilin, belə deyək ki, oyun qaydalarına uyğunlaşırlar və daha çox mənfəət götürürlər. Yoxsa bu il mənə düşmədi. Əgər bu risk eləyəcəksənsə, hansısa bir böyük işi, gücün çatma işi tək başına eləyəcəksənsə, təbii ki, uğur insandan yan qaçar. Yəni, bu şeylər var. Belə. Can seçə bilərsin, mənim rahat olur. Belə bir deyim də var ki, məsələn, sən hansı bürcün insansansa, məsələn, deyirlər ki, sən qız bürcüsənsə, səndə bu xüsusiyyətlər daha çox olur, sən xəyanət eləyən olmursan, sən çox sadiq biri olursan. Məsələn, mən bildiyim qədər elə deyilənlərdən bilirəm bunu. Şir bürcü kişilərə daha çox şorgöz olur,
və amma şir bürcü qadınları əksinə daha sədaqətli olurlar. Yəni ona belə. Oğlan bürcü insanlar çox qısqanc olur və ətrafını müşahidə edirəm ki, həqiqətən də elədir. Yəni bu xarakterlər bürclərə görə doğrudur mu yoxsa? Yox, təbii ki, bu hamısı müşahidədən irəli gəlir. Müşahidədən irəli gəlir və tutaq ki, sizə şir deyən kimi, şir bürcü, artıq siz tanıdığınız şirləri nəzərdə tutursunuz. O da yanaşma deyir. Tutaq ki, mən bir rayonum, hansısa bir rayondan. Həyatım boyu 5 nəfər tanımışam. 5-i də belə deyək ki, əclaf olur. Yaramaz insan olur. Mən yenə deyə bilmərəm ki, o rayon hamısı əclafdır. Yəni, ola bilər mənim enerjim onu çəkib, o psixologiyada var, deyib, oxşar-oxşarı çəkir. Niyə məhz onlar mənim qarşıma çıxır? Yəni, o təsəvvür yaratmaq olmaz. Amma biraz soyuq qanlı, təbii ki, ortada nəsə var. Amma müşahidədən o tərəfə keçmir. Belə bir astrologiyada, xüsusən də orta əsr Fransa astrologlar bir məna şəkildə yazır ki, ən varı üç bürc var, bu var şir, o xatam. Vardı. Ən var, amma o deməkdir ki, elə buğa var, o el arasında deyim, acından ölür, elə şir var, işsiz, güçsüz, iş axtarır. Yəni, bunun hamısını, bəs o astrologiya haqqında ziddiyyət də ona yana ki, bəs deyirsiniz belədir. Daha ki, bir proqnozda yazılıb ki, pul gələcək, gəlmir axı deyir. Yəni, bax, o elə müşahidələrə əsaslandığına görə insanlarda o cür fikir formalaşır. Amma o şor gözlük, ayaq sürüşkənlik, o daha çox tərbiyədən, mühitdən, insanın o daxili nəfsinə qalib gəlib-gəlməmək dərəcəsindən asılıdır. Şir gücündə mən xarakteristikasından həmişə yazıram kitablarda da, qəzetdə də. Bir şey var ki, daha çox onlar üçün iş və dostlar maraqlıdır. Nəinki ailə. Bu o demək deyil ki, ailəyə qarşı laqeyddir. Tutaq ki, hansısa bir bayramda ailəsi gəzməyə çıxmaq istəyir. Bu çıxardan 1000 dollar, 1000 manat verər ki, gedin, nə istəyirsiniz alın. Amma mən dostlarımdan söhbətim var. Yaxud da işlə bağlı harasa gedəcəm. Adam da var ki, çox az pulu var, bəlkə bir adi simit alıb verəcək, amma deyib uşaqlarla gedim, gəzməyə, körlü xoş olsun. Kinoya getmək istəyir, məsələn, pulu yoxdur, deyir ki, yox, deyirlər yaxşı kino deyir, əsin yaşınız uyğun deyir. Belə-belə-belə-belə gedib haradasa bir yeməkxanada oturub yemək yemirlər. Deyir, basırıqdır, bayramdır, girmək olmur, bir bəhanə ilə gedir. Bunun öz gözəlliyi var mənəvi cəhətdən. O birisinin də öz gözəlliyidir. Qadın da var, deyir ki, tək mən pulumu versin, ged mən bahalı şeylər alım, maşın tutsun, filan eləsin, maşın ayırsın, gedək, gəzək, gələk. Onun işi var, atanın işi var, uşaqlara da belə deyir. Amma siz, ola bilər kiməsə o xoşdur, kiməsə o xoş deyir. Amma ona görə şor göz, nə bilim, sürüşkən. Məsələn, hər bürcün Satirikon adlı birinci əsrdə bir kitab yazılmışdı. Satirik şeydir. Amma sabir sayaq, belə deyilir, iynəli fikirlər var orada. Hər bürcün öz mənfi xüsusiyyətləri göstərir məsələn. Orada. Məsələn, deyir ki, qoç kəllə vurmağından fəxr eləyir. Amma o düşünmür ki, fikir elə gedib buynuza qalan yerlər xəstələnir. Məsələn, balıq bürcündən burada operatorumuz bezdirdi. Balıq bürcü deyir, ən mənfi xüsusiyyət odur ki, tənqidi təhqir kimi qəbul eləyir. Elədir. Yəni, bir var deyəsən, bu qəndir bura nahaq qoymuşsan, bu adi fikir, iraddır. Amma sanki ona deyirsən, ay sən belə-belə olasan, bu qəndi deməmişəm bura qoyasan, onu elə qəbul eləyir. Ona görə gərək balıq bürcünü deyəsən, məsələn də mən o metodlarımı bilirəm. Balıq bürcünü əvvəl deyəsən, bax o gün o söz dedin, çox gözəl dedin, bunu nə gözəl düzəltdin sən, nə bilim, geyimin gözəldir. Amma o şeyi gərək ora qoymadın. 2-3 dənə tərif deyəsən, arasında bir dənə o öz fikrini çatdırasan, ondan sonra. Hə. Digər bürclər məsələn. Digər bürclər tam yadımda qalmayıb. Hansı? Hansı bürclər məsələn? Bu buğa bürcündə deyir ki, sükutda olmaq, yəni təmkinli olmaq da sakitdir. Deyir, sakit olmaq gözəl şeydir, amma bəlkə sən danışdan daha çox səhv buraxarsan, bəlkə danışarsan, səhvlərin görünə, səhvlərini gizlədirsən deyir. Məsələn, əkizlər bürcü deyir ki, onun işarəsini görmüşdə iki dənə oğlandı, bəzən qız kimi yadır. Birinin əlində ox var, birinin əlində arfa. Deyir, arfanı gedib sevgi göstərəndə, insanları əyləndirəndə çalmalısan, oxu da döyüşə gedəndə. Deyirsən, bəzən
sevgi görüşünə oxla gedirsən, mübarizə aparmaq yerində də arfa çalırsan. Hər əslində bir sonra xərçəng gücünə deyək ki, bu adamlar, xüsusən də qadınlar özlərinə çox balaca bir dünya yaradırlar. Nə başqalarını ora buraxırlar, nə özləri oradan çıxırlar. Balaca həm də o yəqin o mənadadır ki, öz dünyalarında yaşayır. Hə, çıxmırlar oradan. Elə mən bura mənə rahatdır deyə. Xərçəng bürcü həm də ən az ərazisi olan bürcdür 12 bürc arasında. Həm də onun planeti yoxdur. Ay idarə edir. O da peyhdir, yəni planet deyil. Yəni o enerjinin azlığındandır. Belə digərlər haqqında da təəssüf ki, biraz o xatırladıqca deyərəm. Hərəsində belə bir şey yazır. Oğlaq bürcü haqqında daha sərt yazır ki, özündən başqa heç kimi sevmirsən, hətta güzgü qabağında tək qalanda da səmimi olmursan. Belə bir çox belə fikirlərdir. Çox qəribədir ki, bəzi oğlaqlara deyəndə deyir ki, mən beləyəm. Məqamlar, bəzi məqamlar var, elə də düzdür. Yəni ki, o özünə ictimai baxışla baxır bu adamda. Yəni, evdə olan insan hər cürə olar, palsar. Amma özünü sevir. Bir də o vaxt qadın haqqında çox dəhşətli şeylər yazır ki, qətiyyən ata belə tərbiyəsinə icazə vermir, imkan vermir. Ki, onlar uşağa tərbiyə, hər şeyi öz əmri altında saxlamaq istəyir. Ona görə çox vaxt hökm eləməyi, iddialı hökm eləməkdir. Ona görə də oğlaq bürcündən olanların, qadınların böyük əksəriyyəti ərinə davam gətirə bilmirlər. Bax, belə. Belə bir şeylə yazır. Yəni, bu birinci əsrdə yazılmış bir şeydir, amma istəsəmiz müşahidə edirsən, baxsan, görsən ki, doğrudan deyilədir. Məsələn, deyir, siyasətdə zəif bürc, məsələn, deyir, oğlaq bürcüdür. Amma bax, görsən, dünyanı idarə edir. Böyük dövlət başçıları var ki, oğlaq bürcüdür. O da doğru yanaşma deyil. İstisnalar da olur, deyə. İstisnalar da olur. Məsələn, əkizlər bürcündən deyir siyasətçi çıxmır. Təkcə birinci Piotru hesablasam, onun sayəsində bugünə qədər Rusiya ayaqdadır və onun təlimi ilə idarə edirlər, onun vəsiyyətin uğrunda idarə olunur. Yəni, belə bir şeylər də var. Amma sonra biz astrologiyanda elə hala salırlar ki, biraz şovlaşdırırlar, deyir, ən yaxşı aktyor filan müşdən çıxar. Xeyr, elə aktyorlar var, hər müşdən çıxa biləndir. Sadəcə indi çağdaş dövrümüzdə baxırsan, hamısı şir bürcüdür, deyir ki, görsən, hamısı şirlərdən yaxşı aktyor çıxırıq. Balıqlardan mən daha çox aktyor tanıyıram yeri gəlində. Amma o yanaşma da doğru deyir. Filan bürc maşın sürməyi sevir. Bütün müştərdən var. Bu, biraz o astrologiyanın əyləncə, şov tərəfidir. O, biraz bizdən uzaqdır. Bəs bürclər baxımından, yəni hansı bürclən hansı bürcün evliliyimi deyə münasibətləri daha yaxşı olur? Və düzdür, bununla bağlı çox yazılar çıxır, amma çoxu da özünü doğrultmur. Real həyata, çayınızı içməyim, rahat olur. Bir məsələ sizə deyim, mən belə deyim də 97-98-dən bu sahədəyəm. Minlərlə yazım çıxıb kitablar çıxıb. Mən bir kəlmədə yazmamışam, hansı bürcdən hansı bürc tutar. Çünki sevgi insanın ruhuna bağlıdır. Tutaq ki, astroloji baxımdan bunlar uyğundur. Amma biri tutaq ki, astaradandır, evdir, biri Qazaxdandır. Yaxud biri Bərdədəndir, biri Qusardandır. Axı, o yerin özünün də adət ənənəsi var, enerjisi var, ailə ənənəsi var. Elə yer var, gəlin dər ki, gedib qulluqda durmalı, qulluqçu kimi. Yəni, böyük mənada. Amma elə yer var, qadın işləməməlidir, qadın belə deyək də, elə analıq eləsə bəsdir. Elə yer var, mənim yadıma gəl uşaqda, Gəncədə, kimin həyat yollaşı biraz arıq idi, elə kişi yaxşı baxmır. Kök olmalıdır. Kök olmalıdır, yaxasında belə qızıl, belə boyunbağı olmalıydı, belə yadıma gəl ki, əri yaxşı baxır. Amma məsələn, Bakıda, Sumqayıtda kökələndə deyirək ki, sən arvada baxmırsan, kökəlməyə davam edir. Bugün ümumiyyətlə, arıqlama prosesi gedir. Təsəvvür edin ki, arvadı kök deyilsə, deyir, kişi yaxşı baxmır. Siz təsəvvür edin ki, bu yanaşma necə demək. Amma yəni, bu da ona bənzər bir şeydir. Ruha bağlı, astroloji baxımdan təbii ki, onların hər bir bürcün bir-birinə uyğunluq dərəcəsi var. Məndən soruşanda deyirəm, ilk növbədə bir-birinizi sevirsiniz, deyirəm, artıq 50% bu düzəlir. İkinci, astroloji baxımdan deyirəm, qardaş, sənin mənfi xüsusiyyətlərin budur. Qıza da deyirəm, qızda da budur. Bax, siz bunu bir-birinizi yola verə biləcəksiniz, bax, bunu qəbul edə biləcəksiniz.
Artıq bunu bilirlər ki, onun səhvi nədir, onun doğruluğu nədir. Həm də astrologiyada 12 mənzil deyilən bir şey var. Hər əsi bir şeyə münasibət bildirir. O, dinləyicilər üçün maraqlı olduğuna görə deyirəm. Tutaq ki, o mənzilin biri pula münasibəti sərgiləyir, biri qohumlara münasibəti, biri özəl ikili həyata, biri uşağa. Tutaq ki, oğlanla qız evlənir, oğlan 10 gün sonra deyir ki, əmin qızın ad günüdür. Qız yığışı, belə deyir, çanta, pay, pürüş gedirlər. Bir ay sonra qız da deyir, xalan qızın ad günüdür, əri deyir ki, xalan qızından mənə getməyək. Amma evlənənə qədər onu insan bilə bilmir axı. Görsən, orada artıq problem olur. Yaxud da uşaq hələ kiçikdir, böyüdükcə, artıq uşaq yetimə çağına çatanda görsən ki, həmin məqamda bunlar arasında ziddiyyət yarandı, o bölüşmək mənasında. Yaxud da pula münasibətdə fikirləşir, kişi gətirir evə qoyur, bir də görür ki, pul yoxdur, hamısı dağılıb. Yaxud da ağına gəlməli tərzdə, özü pul dağıdan evə qoyur, amma həyat yoldaşı onu qəpi-qəpi yığır, hansısa çətin məqamda çıxardır ki, buyur kömək elə. Qovumlara münasibət, elə adam var ki, qovumlara gedib gəlmək istəmir. Yəni, bu 12-sinin hamısında heç insan ideal şəraitdə deyil. Bu da var, amma daha çox, yəni, ümumi əgər primitiv şəkildə insanlar bilmək istəyirsə, da ki, odla hava ünsürlər daha bir-birinə uyğundur, su və torpaqda bir. Yəni, ot, hava, qoç, şir, ox atan, havada əksidər, tərəzi, su tökən bücü. Bu altı bir-birinə daha uyğun deyirlər. Amma yenə də deyirəm, sözümdən söz tutmasına bir də, bəlkə biri odlu, biri torpaq, yaxud da biri odlu, biri su. O demək deyir ki, onlar boşanmır. Yəni, belə yanaşma da doğru deyir. Amma orada fərd məsələsi var. Mən iki qardaşım əkizdir, bir-birindən 3 il fərqlə evlənib. İndi o deməkdir ki, ikisi də eyni vaxt evlənməlidir, ikisi də eyni gücdən olanlar evlənmək, o da doğru deyil. Yəni, bax, belə məqamlara çatanda artıq insan yəni, o fərdiləşmə prizmasından yanaşasan ki, sən doğum saatin nə vaxt, hətta qan qrupu, doğulduğu yer, bütün bu proseslərdə öyrənib onu ortaya bir nəticə çıxartmaq olur. Yenə deyim ki, amma sevgi 70% astrologiyadan kənardadır, 30% astrologiya təşkil edir. Qalan insan ruhundan, tərbiyəsindən, məsələn, hər ikisi həkimdirsə, deməli, bunların bölüşməyə nəyisə var, bu artıq onları çəkir. İkisi də jurnalistdirsə, amma biri elmlər doktoru, biri amma adi hərif tanımayan biri olanda bu artıq 300 ad qalır arxa fonda. Burada bədbəxt bir proses gedir. Yəni, kişi hansısa bir elmi konferansda dünya alimlərinin qarşısında fəxrlə çıxış eləyir, şöhrət qazanır, gəlib onu həyat yoldaşına bölüşə bilmirsə, anlayışı yoxdursa, bu artıq sevgi, büyürt, digər şeylər qalır arxa fonda. Çayınsız üçün müəllim, biz də şərhlərimizi oxuyaq, zəhmət olunsa kondisionerimizi də yandıraq. İzləyicilərimiz, hazırda 49 nəfər baxır, izləyicilərimiz də yazırlar, şərhlərə keçək, görəməyəli izləyicilərimiz. Salamlayırlar, mən Mədob Orxan. Hər kəs demək olur, öz bürcün soruşur. Lalə Mikalova, Səbuhi müəllim İstanbuldan salamlayıram, bizə salamlar göndərir. Təşəkkür edirik, bizə salamlarımızı göndəririk. 2018-ci ildə bürcləri nələr gözləyir izləyicilərimiz? Bu barədə müəllim danışdı. Mərhabalar, Cemil Can yazıb bizə, Türkiyədən izləyicini salam göndərir bizdə. İzləyicilərimiz şərhləri yazırlar, Əkiz bürcü, sonra Balıq bürcü, Qoç bürcü soruşurlar. Müəllim onlar barədə ətraflı danışdı, yəni özü də qeyd etdi ki, bəzi bürcülər var ki, sırf onlarla bağlı fikir söyləmək üçün, yəni hamısını yadda saxlamaq olmur, çünki hamısının öz xarakterikası ayrıdır, amma ümumi məlumat verdi 2018-ci ildə bürclər nə gözləyir, hansı bürclər necə olacaq 2018-ci il onlar üçün məlumat verdi bu barədə. Balıq bürcü haqqında zəhmət olmasa danışardınız. Aha, izləyicimiz deyir ki, limon yaddan çıxıb. Stolumuzun səhərində limon olub, gələn səhvət nəzərə alarıq. Mən limon içmirəm. Müəllim limon xoşlanırmış. Hə, demişdilər. Ağazımda şokoladımız var, konfetimiz var. Xoş olsun. Salam, xaş edirəm, oxadan bürcü barədə, tərəzi bürcü. Xaş edirəm, bürcü haqqını deyin. İlham İsmailova, Qətibə Əliyeva. Şir bürcü haqqında biz danışdıq, Qətibə xanım. Balıq bürcü haqqında isə və nəzəkət. Xanım, bunlara toxunduq biz.
səssiz yağmur, salam əqrəblərin əqrəblər də deyin. Məncə də dolça bürcü haqqında soruşurlar izləyicilərimiz. Dolça bürcü var yenə. İzləyicilərimiz bir-bir yazdılar, şəhərlər də çoxdur. Tomris Türk, gücləri nə gözlər, o haqda danışsa da yaxşı olardı ki, bilirik, onunsa da keçmiş barədə. Biz 2017-də də çox toxunduq, 2018-ci ilə də bürclər barədə ümumi məlumat verdik. Sonra Dolça bürcü yenə soruşurlar, o patan. Layla Mikalova yazıb ki, Səbuhi müəllim bizim Sumqayıtda yaşayan qohumumuzun ailə dostudur. Bəlkə də tanıyırsınız, bəlkə də yox. Şəhərlərimiz yazırlar, izləyicilərimizi hər biri öz bürcünü soruşur. Qeyd etdik biz bu məsələ barədə ümumi məlumat vermişik. Gəlin belə bir sual verək. Mənim bu gündəlik qəzetlərdə gündəlik bürclər çıxır. Yəni, bugün səni pul gözləyir, bugün səyahətə çıxa bilərsən, bugün sənin uğurlu gündür ya da əksinə evdə qalmalısan. Və çox vaxt işləyən insan üçün səhər açıb o qəzetdə, bu gün sən mütləq evdə qalmalısa sözünü etmək çox vaxt mənfi emosiya yüklür və həmin gün insan sanki psixoloji baxımından ona kökləndiyi üçün işlər də yaxşı getmir. Və demək olarmı, məsələn, bu gündəlik büclərin hamısı niyə ziddiyyətlidir, bir-birinə əksir və səbəbi nədir bunun? Əvvəla astrologiyada yoxdur ki, bugün evdən çölə çıxma. Onu bəzən belə deyək, irad kimi bildirirlər. Əgər sırf astrologiyadan qaynaqlanan proqnozsa, evdən çıx, amma davamında nəsə yazılır. Hansı, misal üçün də bu primitiv yanaşma. Amma mən neçə dəfə jurnalistlərdən xahiş eləmişəm, sağ olsunlar, sözümü yerə salmayıb, araşdırma aparıblar. Və o vaxt internet o qədər inkişaf eləməmişdi, qəzetlərin hamısında çıxırdı proqnozlar. Dedim, bir dənə sualına müraciət edin, haradan götürürsünüz bu proqnozları? Onların böyük əksəriyyəti yalandan yazılıq deyib, yarıdan çoxu özümüzdən yazılıq. Məsələn, baş redaktor tapışır, sən götür bir şey yaz, götürüb yazırlar və insanlar inancla yanaşanda artıq o baxır görür ki, hərəsi bir şey yazır. Eləsi olurdu qabaqlar, indi heç o da yoxdur, qabaqlar götürdülər Türkiyədən tərcümə edib qoyurdular, böyük əksəriyyəti Rusiyadan tərcümə edib qoyurdu. Yenə də düz deyil. Əvvəla Rusiyada yazan, mən Rusiya kitablarına da baxıram, görəm ki, bizsiz astroloji bir xətt var. Ən çox tövsiyə İrina Mixail Koş deyilən bir şey, qalın-qalın kitablar hər gün baxırlar. O, ümumi bir xətt var da astrologiyada. Baxıb görsən ki, ora yaxındır, yoxsa yaxın deyil. Görsən ki, demək, bunlar ancaq oturub, onlar da hətta ərar var. Söz yığını yazırlar. Məsələn, mən onu Tamara Qlob haqqında, Pavel Qlob haqqında deyə bilməm, Zarayev haqqında deyə bilməm. Onlar baxıram, görəm ki, bizsiz xətt var, o sözü bəzəmək məsələsi var. Əgər bu adam, mən tutaq ki, proqnoz sizə hazırlayıram, hansısa bürcə, gün ortadan sonra səhətinizə fikir verin. Başqa heç bir proqnozu yoxdur. Onu insan bəziyə də bilər, bəli təsvirlər. Ulduzlar sizdən narahatdır, məsələn, belə, deyəsən, sağlamlığınızı qorumursunuz, belə olmaz, özünüzə fikir verin, yaxşı olar ki, gün ortadan sonra diqqət göstərin, görsəz özünüzdə halsızlıq var, tutaq ki, bir həkimə göstərin, qalsa, soyuqdursa deyirsən, qalın geyinin. Amma orada bir dənə informasiya odur. Bəzən mənə də deyirlər, elə gün olur, deyirəm, yaxşı olar ki, bir mübarək adamlarla görüşəsiniz, bir ziyarətgaha gedəsiniz, bir astrologiyada o şey yoxdur. Çünki həmin vaxt o bürcün enerjisi az olur. Hətta bəzən yazıram ki, yaxşı olar ki, çoxdan baş çəkmədiyiniz doğmalarınızla görüşəsiniz. Bu nəyə pisdir? Gedən istər-istəməz insan ruhu təzələnir, informasiya doldurur. Bunu səhvdir, yalandır deyə bilməzlər. Çünki həmən vaxt insan o, bəzən hətt olur ki, hansısa bürcdə həmin gün informasiya yoxdur, heç nə yoxdur. Onda artıq, amma ora nəsə yazılmalı, gündəlik bu çıxmalı. Oran boş qoysam deyərlər bilmədi, amma nəsə gözləyirlər. Ən azı o boşluğu da doldurmaq üçün bu adamın xarakterindən gələn mənfiliklər var hansısa. Xüsusən də həmən dövrdə, tutaq ki, ayın 14-cü günüdür, bilirəm ki, həmin vaxt bu bürc nə düşünə bilər, hansı addım ata bilər, hansı yanlış edə bilər. Heç olmasa onu ora qoyub yeri doldur. Mən etiraf edirəm, mən həmişə, hətta mən bilmədiyim sual verində də açıq deyən adamam ki, mən bilmirəm onu. Amma öyrənirəm, bacararam, çalışaram, öyrənim. Yəni bu, yəni o doldurmaq. İndi çoxsu bəlkə deyəcək, xaltıra edir, nəsə belə bir şey. Amma mən doğrudan deyirəm. Yəni o xarakterindən gələn, kimsə mübahisədir, kimsə çılğınlıdır. Ta ki, əqrəblər həmişə çılğın olur. Mübahisələrdə axıra qədər getməyə enerjiləri çatmır. Niyə ona yazmayasan ki, bugün təmkinli olasın?
Tacı ay bədirlər, most insanlar həmin vaxt çılğınlaşı. Həmin vaqonu yazırsa, əgər informasiya yoxsun, daha da tə çox olur informasiya. Bəzən o qədər olur ki, bir bürcə, bir qədər səhvəsi qədər informasiya lazım olur. Hə, o tərcümələrə gələk ki, doğru tərcümə olsa belə, axı Rusiya ayrı astroloji bucaq altındadır, Türkiyə başqa bucaq altındadır, Hindistan tamam başqa bucaq. Orada yazılanda bura tətbiq eləmək olmur. Yəni, tutaq ki, kimsə, kiməsə mən proqnoz yazıramsa, artıq bu Bakıdan uçur, tutaq ki, Moskvaya, yaxud da Berlinə. Artıq o yerin özünə nəzərən proqnozları o cür davam edir. Yəni, buradakı, tutaq ki, Məmməd haqqında proqnozu Almaniya gedəndən sonra eyni şeyi yaza bilmərəm. Onu da nəzərə almalısan. Yəni, bu şeylər var. Bəs mənim, bürclərdə toxunduq, itilinə də toxunduq. Bəs bu məsələ, belə bir məsələ var. Tez-tez saytlarda da, internetdə də belə məlumat çıxır ki, bugün dünyanın sonudur, sabah dünyanın sonudur. Bir də belə bir hadisə olmuşdu, insanlar həmin vaxtı məncə daha çox inanmışdı. Mayalıların təqvimi olmalıydı, insanlar hətta şam alırdı, nə bilim, evlərində azüqələr toplayırdılar. Hətta xatırlayıram, çox bizim yaxınlarımız da şam alırdı, elə bizim evimizdə də çoxlu şamlar alınmaq olmuşdu. Yəni, mən düzü inanmırdım, amma bəzi insanlar inanır, bəziləri inanmır, düzü fərdə görə bu dəyişir. Sizcə bu mayalıların təqvimi ya da bundan sonraki bu cür təqvimlər, bu cür xəbərlər, Nə ilə bağlı? İlk öncə deyim ki, bütün bunlar insanların maariflənməməsindən doğur. O vaxtı bir televiziya var, sağ olsunlar. Təxminən 5 dəqiqəli bir klip kimi çəkmişdilər məni. Ona baxan insanlar bunun 21 dekabr məsələsinə gülərdilər. Hətta mən 2011-in artıq sonlarında bir kitab çıxartmışdım. 2012, Dünyanın Sonu mu? Orada həm dini baxımdan, faklar həm astrofizika baxımından, həm yazılmış məsələlərdən bir normal bir kitab idi. Təsəvvür edin ki, onu oxuyanlar artıq arxan işi ilə məşğul idi. Onu bilməyənlər tək mən də tək idim. Bilirsiniz nə din adamları, nə astrofiziklər bunu təksib edə bilmir. Din adamları deyirdi ki, bilmək olmaz, Allahın işidir. Bir də gördün oldu. Biz nə deyə bilərik? Artıq insanlar din adamlarının da belə ehtiyat danışmağına qorxdular. O alimlər heç kim təksib eləmədi. Mən onda dəhşətə gəldim ki, baxın, insanlar təbliğat nəyə görədir? İnsanlarda hansısa bir mənfi yaxud müsbət fikri formalaşdırma. Və bunların heç biri getmədiyinə görə insanlar laf təlaşa düşdü. Və inanın ki, yazmaqdan yorulduğum belə izah edirdim ki, Mayalıların 4 kitabı var. Biri 14-cü əsrdə tamamlanıb, belə deyək, kitabdır da, yazırsan dəftərdir, doğur. Sonrakı da 2012-nin dekabrın 21-ində qutarır və orada belə deyək ki, şifrələr açanda axırıncı cümlə belədir ki, bugün planetlərin paradı olacaq, dünya mənzərəsini dəyişəcək. Planetlərin paradı da ildə ən azı bir dəfə olur. Yəni, elə olur ki, hərəsi bir cürə fırlanır, elə ola bilir ki, 4-5 planet bir xətt üzrə düzülür. Yəni, o nə yaxınlaşma yer kürəsi, nə uzaqlaşma deyilən bir şey yoxdur. Ona da planetlərin paradı deyirlər. Və hələ iki kitab da var. Və dördüncü kitab, bir az çətin araşdırdım, tapdım. Dördüncü kitabda da hətta dünyanın sonu, bugün artıq dünyanın sonudur deyilən bir ifadə yoxdur. Dördüncü kitabında qutarmağa haradasa 3200 neçənci ilə qədər gedir. Yəni, o həmin dövrdə dünyanın astroloji, prognostik mənzərəsi deyilir və mayaların yazdığında da, məsələn, onların dediyinə görə 19-cu əsrin əvvəli dünyada ilk birinci dünya müharibəsi olmalıymış. Amma 20-ci əsrin əvvəli oldu. Bəzən deyilək, rəqəm orada bir səhv düşür, xeyr, elə açıq yazıqlar belə. Onların dediyinə görə 20-ci əsrdə 3 dəfə dünya müharibəsi olmalıymış, 19-cu əsrin axırında bir dənə dünya müharibəsi olmalıymış. Yəni, bunlar da doğru çıxmıyor. Sonra böyük bir qitələrin biri, səhv eləmirəm, Avstraliyan deyirdi, suyun altında qalmağı barədə proqnoz var. Yoxdaq, bunlar namısı olmuyor. Yaxud da Nostradamus sonra 2004-də araşdırdım, sən demə belə bir adam olmuyor. 6 nəfər yığışıb Nostradamus adı ilə 20-ci əsrinə belə deyə, əvvəllərində, 1926-cı ildə səhv eləmirəm sən, belə uydurublar. Hətta bildiyim qədər onu qəbul eləmişlər dünya bəzi təşkilatda. Əvvəlinə yazırlar ki, Yahudi əsilli Michel Nostradamus. O Yahudi əsilli sözünü yazandan sonra dünya sanki onu qəbul elədi.
və kitablar, kinolar falan. Bax, o deyilən o Nostradamus peyda olandan əvvəl dediklərinin hamısı düzdür. Çünki artıq olmuş şeylər idi. Ondan bu tərəfə deyilənlərin hamısı səhv çıxır. Yaxud da deyilən Vanga belə deyir, Vanga 2018-dən belə deyir. 2018-dən nə Nostradamus, nə Vanga heç bir şey deyilmir. Yəni, hər dəfə o sensasiya xətrinə deyirlər. Siz heç kim gedib Nostradamus deyilən adamın Centuriasını, o kitabını gedib araşdırası deyil. Nə yazırlar elə qəbul edir. Yəni, bu da marifələnməmənin zəif, özün dərk prosesinin zəif inkişafından doğan amillərdir. Amma yavaş-yavaş baxsa görsən ki, var. Məsələn, mən təzə-təzə astrologiyaya başlayanda insanlar heç nə bilmir. Elə sual verirdilər, çox primitiv. Amma bugün adamla dirəşənlər var, adamla belə argumentlər qoyur, bilmədiyim suallar verirlər, elə şeylərdən əsaslandırılmış suallar yönəldirlər ki, mən bəzən onlara cavab verməkdə çətini çəkirəm, məcburam, gedirəm yenə saysız hesabsız ədəbiyyatlarda onu araşdırmağa. Bilirəm, onun cavabı var. Amma tapmaq məsələsi var, ona uyğun, ona qənaət bəxş cavab vermək üçün gərək, o gedib o mənbəni tapasan, ortaya argument qoyasan, belə var, artıq inkişaf eləyir. O dünyada insanların artıq ovcunun içindədir, telefona hətta yerləşir, oradan istənilən şeyi götürürlər. Amma nəyin doğru, nəyin doğru olmamağını bilmək çətindir. O qəzetlərdə oxuyanlar xahiş edən baxsınlar həmişə ki, kim yazır. Mən məsələn cəmi bir qəzetə prognoz verirəm. Qalandan mən məsuliyyət daşımıram və nə yazmağımdan asılı olmayaq, sonunda həmişə bir cümləni işlədirəm ki, unutmayın, Tanrı ulduzlardan daha yüksəkdə durur. Yəni, mən səbəb olaraq hansısa bir bucaqda səhv eləyə bilərəm. Yəni, insan yaradan bu şeyə heç də tam ruhla bağlanmaq olmaz. Yəni, o mənada biraz insanlar diqqətli olsun. Biraz elmili mənbəni, yəni istinad olunan mənbəni bilsələr yaxşıdır. Aha. Məlum, biraz da jurnalistikadan bəhs eləyək. Astrologiya, jurnalistika. Bəzən olur ki, indi saytlarımız ya da qəzetlər deyək, saytlar, ümumiyyətlə jurnalistikada daha çox kütlə oxucu tələb etmək üçün bu cür yalan məlumatlar yazılar, o qeyd etdiyiniz bayaqki məlumatlar, Vanga ilə bağlı. Ən çox da mən araşdırma zamanı fikir vermişəm ki, YouTube-da ən çox baxılan videolar arasında Vanganın proqnozları sayılır. Məsələn, 2018-ci ildə Azərbaycan nə gözləyir, 2018-ci ildə dünyada alınacaqmı, hansı ölkələrdə nə baş verəcək Vanganın. Videoları çox baxılır, xəbərləri çox oxunur. Yəni, yalan məlumatda özünə qeyd etsək, Vanganın 2018-lə bağlı proqnozları yoxdur. Amma niyə bu cür məlumatlar qoyulur jurnalistikada? Bir qorxu filmi çəkən rejissor var İtaliyadan. Dedilər, axı, qorxu filmi sizdə niyə maraq oyadır ki, ancaq onu çəkirsiniz də, bir əl qopdu, gəldi kimsə havadan. Bu, elə şey olmur, axı, adam boğur, yaxud da nə bilim, bir ağacın bir budağı çıxıb düşür dalınca. Deyə biz insanların heç nəyə inamı qalmayıb deyə, onsuz da nə, doğru şeyə də inanmırlar. Ona görə biz də bilirik ki, bu da doğru deyil, amma maraqlı eləyirik. Bax, bizdə mən həmişə car çəkəcəm, niyə? Cəfər Cabbarlının, Hüseyin Cavid kimi Duhanın, Hüseyin Cavid 3 dəfə Shakespeare-dən yüksək səviyyəli, yüksək təfəkkürə malik dramaturq olub. Niyə Londonda Hüseyin Cavidin əsərləri oynanılmır, tərcümə olunub dünya ədəbiyyatına salınmır? Nizamimizdə onda daha çox, bizdə biz bilmirik, dünyada daha çox onu fars şairi kimi tanıyırlar. Biz hətta onu da sübut eləməliyik. Yəni, bundan asılı olan bir şeydir. Mən, məsələn, bir dəfə bir qəzet müsahibə almışdı, 2003-ün əvvəli idi. Özdəki o proqnozu hazırladığım prosesin özünü yazırdılar. Amerika, İraqa hücum eləyəcək yoxsa yox, Səddam Hüseynin vaxtı. Mən də bir-bir hesabladım, George Bush'un xarakteristikası filan filan dedim, aprelin deyəsən 20-sinə qədər günün dedim ki, bu gün ya bugün başlayar, ya ertəsi gün. Bu məqamda hücum olunacaq İraqa və Səddam Hüseyin də öldürüləcək. Yəni, həmin vaxt bütün bucaqlar elmi göstərdik, qəzetlər də durur, arxivdə də durur, özümdə də durur, istənilən vaxt, yəni mediaya açıq. Bir səhvə təhvə onu araşdırdıq, bucaqlar, hətta şəkilləri qoyduq, neynəlik, dedik, bu olacaq və udadır. Çünki 91-ci ildə də Amerika İraqa hücum eləmişdi, uğursuz alınmışdı. Keçil idi, 2003-də keçil idi, fikirləşdirək ki, eyni şey olacaq. Dedim, yox, bu dəfə belə olacaq və İraq uzun illər, ən azı 20 il
özünə gələ bilməyən, darmadağın olan bir ölkə kimi olacaq. Saddam Hüseyin də öldürüləcək. Biz də onda dedim, ola bilər bombalanıb, bomba altında qalıb olsun, amma sonradan diri tutuldu, asıldı, yəni edam oldu bu öz yerinə. Yəni, onu nə olardı? Bizim media kimlərsə götürərdi ingilis dilinə, rus dilinə. Dünya mediasına yayardı ki, yəni Azərbaycanda belə bir şeydir. Çünki dünya politologları, nə bilim, digər insanlar tamam başqa problemiz verirdi. Məsələn, George Bush'un hakimiyyət dövründə Condoleezza Rice 3 təsəvvürün təyyarə dəyişən gəmi Fars körfəzinə gəldi. Condoleezza Rice da dedi ki, İrana iyun ayında hücum olmayacaq. Biz hücum eləyəcəyik, yəni Suriya və İraq kimi. Mən həmişə dedim ki, olmayacaq. Falan-falan göstəricilərə görə bunlar İranda, İrana qarşı müharibə olmayacaq. Heç bir şey olmayacaq. Yəni bütün bunları, məsələn, keçən il üçün 2017 proqnozun birində o idi. Dedilər ki, Bəşər Əsədin sonu çatdı, artıq 2017-nin ilk yarısında bu hakimiyyətdən gedəcək. Dedim, xeyr, ilin axırına qədər elə 2017-də də Suriyanın, yəni yazılı hər yerdə var, prezidenti olacaq. Keçən il sonunda Trump təzə seçilmişdi, dedilər, impeachment olacaq, onu qoymayacaqlar, gəh suiqəst olacaq. Dedim, xeyr, o ən azı bir müddət təhlükəsi şəkildə Amerikan prezidenti olacaq. Bax, bu gün də deyirlər, ona qarşı güvənli yox, prokurorluğu, cinayət işi, şantaj eləyirlər, başqa şeylər deyirlər. Yenə də mən o prognozun üstündə qaldım. Yəni, bunu Azərbaycan çapında qalmaqdansa səbuh olmasın, la, Məmməd olsun, Əhməd olsun, kim oğlu olsun. Yəni, dünyaya yaymaq. Maşallah, bizdə ingilis dil saytları da var, rus dili də var, götürüb verir. Məsələn, Ukraynada, Ukrayna dilində çıxan hansısa bir adamın prognozları bizim bütün saytlarda keçən getdi. Demişdi ki, 2017-də Putin gedəcək hakimiyyətdən. Misal üçün, başlığa da qoymuşlar. Heç bir şey olmadı. Biri dedi ki, sizə qətiyyətlə deyirəm ki, kraliça, İngiltərə kraliçası öləcək, İngiltərə 3 gün matəm elan edəcək, mən sizə 100% proqnoz verirəm, o da səhv çıxdı. Hamısını verirlər, tərcümə verirlər, bizimkini də tərcümə edir. Səhv yenə deyirəm, mən özümə görə demirəm. Yəni, görsünlər ki, bizdə də bu şeylər var. Nə bilmiyim, mən bir ara yazırdım Tayna Evlas, Oracle jurnallarına, onu artıq çatdıra bilmədim sonra. Ondan da olmurdu. Yaşlı qanalar verirlər yeri gəlmişkən. O xarici, Türkiyənin özündə çox yaxşı qanalar verir. Bizim bir ayda qazandığımızı, belə deyək də, 3000 nişarəli yazıya mən aldım qanalar. Abi ki, bir ay burada çox əziyyət çəkirik, məsələn, o boyda qazanc əldə edə bilmirik. Hə, yəni, belə eləməkdən irəli gəlir. İnsanları həm də biraz o təlaşda saxlanmaq marağı var kimdəsə. Bax, dekabrın 21-i ilə bağlı bir dəfə bir verilişə getmişdim. Orada deməli, çıxışlarımdan bir yeri götürüb neçə gün anons verdilər insanları təlaşda saxlamaq üçün. Şov, daha çox şovya gedən bir telekanal idi. Orada bir söz demişdim ki, dekabrın 21-də 3 elə hadisə olacaq ki, heç bir insan onun qarşısını ala bilməyəcək. Günəş Oxatan bürcündən Oğlaq bürcünə keçəcək, qış fəsli başlayacaq, bir də ən uzun gecə olacaq ki, bunda insan qarşısını ala bilməyəcək. Qəsdən məhz o yeri götürüb neçə gün verdilər ki, maraq olsun. Siz buna da nəzarət eləməliyəm. Elə olur ki, teledebata gedirik televiziyada. Skandal olmur, münaqişə olmur, çox sakit tərzdə, anlayışlı şəkildə bir-birimizə verilişi başa çatırıq. İradlar da mədəni şəkildə olur. Biz də bildiyimiz deyirik, bilmədiyimizi bilmirik deyirik. İnanırsız verilişdən çıxanda o telerayihənin rəhbəri başına qapaz vurub, sözün əsl mənasındakı batdıq, reytingimiz öldü. Deyirəm, niyə deyir, dalaşmadınız da? Yəni, dava olmadı. Biz reytingimiz öldü. Gərək gələn dəfə mütləq bir davası, hətta studiyada bir-birinə hücum eləyəndə siz elə bilirsiniz, onları aralamaq istəyir. Onlara reyting gətirir, dırnaqlara. Reyting gətirir, deyir, sevinirlər. At hallanır, nə qədər yazırlar, bütün saytları yazır, bunlara reyting gətirir də güya. Amma elə reytingdənsə olmamalı. Mənim üçün anti-reklam elə anti-reklamdır. Reklam deyil. Yəni, bax, bu şeylərə nəzarət edəndə görərsiniz ki, o qaldırdığınız problemlərdə həll olur. İnsanlar nə qədər olar? Dekabrın 21-dən sonra 2013-cü ildə dedilər ki, noyabrda 800 gün qaranlıq olacaq. Yenə də mariflənməmiş insanlar düşündü ki, dedim, tutaq ki, qaranlıq olacaq. Şam var, ışıq var, oturarsız evdə. Axı, ən böyük səma cismi
yerlə günəşin arasına, yerə ən yaxın məsafədən keçsə belə, uzağı 8 saat, 7-8 saat qaranlıq ola bilər, ən yaxından keçsə. O da geciyə düşməz sizə. Çünki onlar elə bilir ki, ağır-ağır gedir, sürətlə gedir. Amma yenə də 8 saatdan artıq, lab olsun. İnsan hər şeyə dözümlü yanaşmalıdır. Elə yer var, Çilidə hər gün zəlzəl olur, Vietnamda hər gün dəhşətli yağışlar yağır. İnsanlar ona necə öyrək? Sibirdə o gün oxudum 71 dərəcə, Yakutiyyədə, -71 dərəcə şaxta var. Amma insanlar yenə yaşayır, gedir, ova gedir, işlər görür, meşədə çalışır. Yəni, insan onu öyrəşməlidir, havadır, qaranlıq, qaranlıq. Bir var, heç vaxt qaranlıq olmayan bir dünya ola, amma qaranlığımız da var, ışığımız da var, onu öyrəşməlidir. Ondan sonra gördülər, o da düz çıxmadı. Özdə yalanan bir ad deyirlər, John Beckingin, məsələn, NASA-nın alimi. Amma araşdırsan, özün elə bir alim yoxdur. Yaxud da kənardan durub öz-özünə deyən, elindən kənar adamlardır. Sonra gördülər, 2013 alınmadı, 2014-də fevralın 16-sında yerə çox yandırıcı bir asteroid yaxınlaşacaq. Yenə də insanlar inanır, inanırsınız. Hətta o 21 dekabrdan bağlı film də çəkmişdir. İnsanlar dedi, burada nəsə var yəqin. Amma heç nə olmadı. Amma yenə də, bax, sabah biri durub desə, tutaq ki, yanvarın 31-də dəhşətli bir zəlzəl olacaq, hamı yorğana bürünüb küçədə dayanacaq. Bir əsaslanmadan. Bilmirəm, bir insanlarda kütləvi şəkildə qorxu yaranıb, neyiniyib. Amma 21 dekabrın o dünya siyasət dəllallarına, pul adamlarına xeyli kömək dəydi. Həmin vaxt 30%-ə düşmüşdü Avropada, dünyada kredit götürmə əmsalı. 21 dekabrın reklamından sonra bütün insanlar böyük miqdarda, küllü miqdarda kredit pul götürdülər ki, olsa dünya dağılacaq, qaytarmayacaq. Və bugünə qədər əziyyət içində o krediti qaytarmaqla məşğuldular. Yəni, belə, bəlkə də o amillər var, bəlkə də, nə bilim, biraz o Fironların dövründə lap bizim ərazidə də olub, deyirlər ki, filan yerə getməyin, orada əcdaha var. İnsanlar fərqinə varmadan getmirdi ki, orada əcdaha var, biz ora getməyək. Bəlkə də qorxu içində saxlanmaqla idarə eləmək daha asan olur, ondan da doğa bilər, bilmirəm. Amma insanlar belə qorxmağa sanki meyillidirlər. Yenə deyirəm, mən durub hansısa bir efirdə yazsam, desəm ki, nə bilim, filan vaxt belə olacaq, insanlar artıq ən azı tədbirli olurlar ki, burada nəsə var. Mən 21 dekabrına bağlı neçə professorla görüşdüm, biri də zəng eləmişdi, deyir, nə fikirləşsiniz? Mən də fikirləşdim, oxuyub yazdıqlarımdan xəbəri var, dedim, heç bir yeşik konserv, nə bilim, belə-belə götürmüşəm, başladı qadın ağlamağa, professordur. Mənim bəs 2013-cü ildə planlarım var idi, bəs mən nə eləyəcəm? Onda mən dəhşətə gəldim, yəni professor olmaqla deyil, insan gələ bir daxili inamı ola, məlumat ola, informasiya ola. Heç olmasa bu orta məktəbdə astronomiya kitabları vardı, onu oxuyub, heç olmasa planetar o quruluşu öyrənsinlər. Nə deyim? Çox maraqlı söhbət edirik, amma artıq canlı yayımlarımızı sonuna çatdırıq müəllim. Qeyd edim ki, Səbəh müəllimlə bizim müsahibəmiz də olacaq. İnşallah. Və yaxın günlərdə mətbuatda saytında bu müsahibə dərc olunacaq. Və Səbəh müəllimin bəzi toxuduğu maraqlı məqamlar vardı. Dünya mediasında çıxmayan, dərc olunmayan yazıları. O araşdırmaya çox diqqətimi çəkdi. Hələ həmin məsələlərlə bağlıdır Səbəh müəllimimiz. Canlı yayından sonra əlaqə saxlayıb, o yazılar barədə əlaqə saxlayıb yazacaq. Mətbuatda istəyərdim onları dərc eləmək. Çünki insanların da bu cür axtarışlar nəticəsində əldə edilmiş uğurların mətbuata çıxılmasına insanların yazılanmalıdır, düz deyirsiniz. Mən də çox minnətdaram sizə. Sizin hər sualınız bir veriliş mövzusudur, uzun bir veriliş mövzusudur. Ona görə də bəlkə nəsə yarımçıq dedimsə, qısa dedimsə, biraz bəsit dedimsə, üzrü saçın dinləyicilərimiz. Amma yəni, bacardım ki, nəsə fikrimi deyə bilim. Çox sağ olun, müəllim. Ətraflı hamısı barədə məlumat verirsiniz. İzləyicilərimizin də hər birinə təşəkkür edirik. Çox sağ olun biz izlədiyinizə görə. İnşallah Səbəh müəllim yenidən qonağımız olar bir müddətdən sonra. O vaxta kimi də özünüzə yaxşı baxın. Görüşərik. Sağ olun.